Salam, hörmətli izləyicilərimiz. Bugünkü satışda olan mənzilimiz Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış massivində yerləşir. Binamız yeni tikilidir, 6 mərtəbəlidir. Mənzilimiz 2 otaqlıdır, ümumi sahəsi 57 kvadrat metrdir. Təmiri əla vəziyyətdədir. Mənzilimiz 6 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir, çıxarışı var. Mənzilimiz məkan olaraq tam infrastrukturlu və prestijli bir ərazidədir. Binanın yaxınlığında marketlər, aptekler, orta məktəblər, kurslar, restoranlar və yaşam üçün zərur olan digər bütün yaşayış obyektləri mövcuddur. Sənədləri tam qayıqdasındadır, evimizin sənədi çıxarışdır. Mənzilimizin ümumi dəyəri 62 min manatdır, real alıcıya indirim olunacaqdır. Əlavə məlumat üçün 055-991-7475 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha qeyd edirəm ki, əlavə məlumat üçün 055-991-7475 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya indirim olunacaqdır. Mənzilimizin ümumi dəyəri 62 min manatdır. Videomuzu bəyənərək səhifəmizi izləməyi unutmayın.